Əleyküm əsalam. Serial çayırsınız. Bu bir sosial verilişdir. Bu Gül xanımın şovsu deyil. Aha, bir saniyə xahiş edirəm Məhəmməd Əli bəy. Bəli, bəli. Aha, buyurun. Buyurun. Diyanın xanım, Diyanın mikrofon. Bəli, nə deyək, xoş gedəm xanıma? Xoş gedəm xanıma nə deyək? Deyin ginən ki, Gül xanımı oradan çıxarsın da, bu qadınların adım batırmasın da, sizdən artıq dərəcədə xayiş. Gül xanım neynir qadınların adım batıranda? Hansı bir... Neynir də xanım, neynir? Gül xanım neynir? Haqqını müdafiə edir ona görə. Qadın olaraq, ölü adamın qəbirinə söyməz. Getdi, üzr istədi də, ay xanım. Rusiyadan zəng eləyib. Xanım Rusiyadan, mənim də şəxsi nömrəmi haradan tapdı. Ay xanım, o üzr istədi, dünənki verilişdən də qayıtdı, dedi ki, gərək mən üzr istəməyədim, elə yaxşı elədim, belə dedim. Nə danışırsan? Hə, onu eşitməmişim. O, nə gətirib çıxardıqları ora, nədir bu? Bütün millət baxır, burada hamı millət baxıram da ona nicrət eləyir, onu nə çıxardıqları? Gül xanım indi ev istəyir, deyir, boşanmamı elədim, evdə mənim uşaqlarımın adına gəlib, yarışmaya qoşuluram, səs vermə olacaq, səs vermədə qalib gələrəm, sən çıxıb gedərəm, gəlim. Hara gedər, hara gedər. Xoş gedəm xanım, sizsinizsə o hara gedər, gəsində əri ilə barışıydı, ged o... Barışmır da, ay xanım, zor namaz onunla barışmır. Yox, onlar kimdilərə mənə göstəriş verir ki, get getmə günə. Uşağın əlindən alım, gerim bayramı, bayram saxlasın, o uşaq saxlayın. Gül xanımın sizə sözü var, bir dəqiqə. Ay xanım, siz... Buyursun deyəsin. Mən bu belişə gələndə sizdən icazə alıb gəlməmişəm, siz bu aparıcı deyil, siz kimsiniz ki, mənə ələ sözlə deyilsiniz? Siz kimsiniz ki, belə də danışırsınız, siz sözünüz mənə? Gözüm oradan satmasın. Sən qadın olsan, üç şahını götürüb qadın altına alın. Mən qadına üç şahımı da atmamışam, mən bəzi qadınlar kimi min hoqqadan çıxmamışam. Sağ olun xanım, mənə elə gəlir ki, artıq Gül xanım bütün deyəcəklərini dedi. Sağ olun. Məni başqa qadınlarla sərf salmıyor.